Tam nömrə 26, niyə lövhədə yazırıq? Ona görə lövhədə yazırıq, qəbulda bizə kağız açacaq, deyil mi? Deməli belə, sual sırf realizasiyası sualdır. Əslində, yəni realizasiya təfəkkürdən başqa bir şey istəmir. Nəyə diqqət edir? Ənənəvi strukturumuza gələcək. Deməli, sualda görür ki, narın A dəyişənə daxilliyib, sonra A dəyişənində necəsini əsərdəliyib, necəsinə baxacaq. Və N dəyişəni var, hansı şərtlərində dövrü proses var, S dəyişəni davamlı dəyişir, N dəyişəni davamlı dəyişir və N-i çıxışa verir. Sualda nədir? A dəyişəni daxil edilmiş ən böyük qiymətində proqram 4-dən çap edir. Niyə bu suala baxırıq? Bu sual çox adam tərəfindən atılmış sualdır. Ona görə və diqqət olmayacaq məqamlar var. Mən nədir? Dostum, dövrü sualı. Dövrü sualcına qarırıq, Süleyman. Cədvəl kimimizi çəkirik. İkinci iş nədir? Dövr daxilində, yəni bizə N-i verir, N-in qiymətini. Bizə bir də N-in qiymətini verir, A-nı soruşur. Tərsən gedən sualdır. Qəbulda düşmə ehtimalı ola biləcək tip sualdır. Yəni, bu tip var, belə bir tip var, geri dönüş. Hər üç növ alır etmir. N-in qiyməti 4-dür, okey. Deməli, biz cədvəli niyə çəkirik? Dövr daxilində dəyişən qiymətləri düzgün, dəyişənləri düzgün analizləmək üçün. S var, N var, düzdür mü? Hansının ilkin qiyməti mənə məlumdur? Mənim özümə, ha, proqrama demirəm. Mənim özümə. N-in. Bir deyil. Hə? N-in ilkin qiyməti 1-dir də, düzdür mü? S-in ilkin qiyməti naməlumdur mənə. Düzdür? Əla. İndi bax, hansının son qiyməti məlumdur? Hə? Neçədir? Əla. S-in son qiyməti var, sən nə deyə bilərsən? 15-dən, ya 15-ə var, ya 15-dən. Ya 15-ə bərabərdir, ya 16-ya bərabərdir. Hə, niyə? Bak, bu şərtin pozulduğu hal olmalıdır, düzdür mü? Nə qədər ki, bu şərt doğrudur bu proses üçün onunla. Razı? Bu şərtin pozulduğu hal 15-dən başlayır. Deməli, S-in ola biləcəyi qiymət aralığı 15-dən gedir. Niyə 16-da sonra ola bilir? Səbəb. Çünki əgər S o 15 ola bilərdi, bu dəqiq. 16 ola bilərdi, düzdür mü? 17 tutaq ki, ola bilərdi. İş şərt 17 olsaydı, S-in dəyişim qiyməti 2-2 artımdır, düzdür mü? Deməli, 17-dən əvvəl 15 olmağa məcbur idi, razı? Hə? 15 olmağa məcbur idisə, zaten S 15 olan kimi dövr bitərdi. Yəni, heç vaxtı 17 ala bilməzdir. Bundan razı? Atilla, ayda olur nəsə? Olur. Əla. Bundan razı. Deməli, onda mən burada qeyd edə bilərəm ki, 15-16. Düzdür mü? İlk işim gördünüz nə artıq? Nəyi təyin edə bilirəm? Onu deyirəm. Sonrakı proses. Sonrakı proses cədvəldə, əsas geri dönüşdə. Dövr daxilində bir yerləri biz yazanda. Hansı dəyişəndə necə dəyişir onu təyin etmək lazımdır. Bizə əvvəldəki və sondakı qiyməti məlum olan dəyişən hansıdır? N. Düzdür mü? Başlayırıq ondan. N necə artır, nərgiz? N necə dəyişir? 4 dəfə. Əlbəttə. İndi bax, N-in ilkin qiyməti necə olub? 1. Hə? Dövrdən çıxandan sonra qiyməti? 4. Dəyişmə prosesi 4 dəfə artmaydı. Düzdür? Hə? Necə dəyişdik? 4 dəfə. 1 dəfə. Hər halda N bir dəfə dəyişirsə, S də bir dəfə dəyişəcək də. Bir-birinə asılı olmayan eyni girintiyə sahib olabilir. Bir dəfə. Razısa? Hə? Razıyım. Problem yoxdur ki. Tamam dedim. Əgər S necə dəyişirdi? 2-2 artırdı. Düzdür mü? S 2-2 artırdı. 2 var, 2 var. Razı? Dövrdən çıxanda 15-16 olubsa, bir dəfə dövrdə axın proses baş verirsə, bəli, S-in ilkin qiyməti ya 13 olub, ya 14 olub. Rahatsa, sıfıntı var bura kimi. Qatil sonda şərt döndürəm, oxuyam. A dəyişənə daxil edilmiş hansı ən böyük qiymətində? Artıq bura kimi qayıtmışam, rahatsa. Deməli, bu iki sətirlə çıxaram. Beynimi ara formalaşdıram, daha doğrusu cəmləşdirirəm bu iki sətirə. Buranın da baxmağa ehtiyac yoxdur. Buranın mənə verəcəyi hər şeyi əldə eləmişəm. Razı? Burada A-la bağlı söhbət yoxdur ki. Qayıtdım bura. Nədir? A-nı daxilliyi heç ola bizə lazım deyil. Düzdür mü? Bizə lazım olan şey nə? A, slash 10, çıxırsa çox bir qədər lövhə bölünür. A, faiz 10. Faiz dediyimiz ona bölünməsindən alınan qalır deyə nədir? Əslində, cari vəziyyətdə bu son rəqəmdir. Düzdür mü? Bu da son rəqəmsiz halıdır. Rahatsa, indi sual.
Sual nədə deyir ki, A hansı ən böyük qiymətli olandır? Ən böyük qiymətli. Razı. A hansı ən böyük qiymətli olandır? S ya 13 ya 14. Mənə A soruşmur, sual soruşuram. Rezervdə ədədləri müqayisə edəndə bizə böyükdür də burada müqayisə söhbət olmalıdır. Hər hansı fikir olaraq. Ədədin böyük mərtəbələrindən başlayırsan analizləməyə aşağı mərtəbələrindən. Mis, hə? Dəqiqliyi sual soruşuram sənə. Sən analizləyəndə ki bu ədəd böyüdü yoxsa belə deyək. Cəbələ deyək. 371 böyüdü yoxsa 362 sənə burdan başlayırsan. Hə? Buradan başlayırsan da niyə? Çünki böyük mərtəbədəki rəqəm ədədə verdiyi dəyər daha böyükdür. Rahatsan, qüvvət gücü anlamında. Ona görə mən buna fikrimi cəmi deyirəm. A slash, o şey keçəm reyazi strukturam. A slash slash 10 bərabərlik qurmaq. Var reyaziyyat uçur. Proqramlaşdırma da uyur. Proqramlaşdırmada arsa prosesə nəsə mən hissətmək olmaz. Düzü, ama bu reyaziyyatdır. Mən bərabərlik. İlk dəfədir bərabərlik sözünü deyirəm. A slash slash 10 bərabərdir nəyə? Nəyə? S plus A 5-10. Rəssam, mənə A'nın ən böyük qiyməti əldə eləməkdən ötürü A slash slash 10'un bacardıq qədər ən böyük qiyməti olmalıdır. Rəssam, bura kimi sıxıntı var. İndi söz soruşuram. A slash slash 10, bu ki toplanan cəmidir yoxsa yox? Hə? Cəmi ən böyük olmağından ötürü o toplananlar bacardıq qədər ən böyük olmalıdır yoxsa yox? Hə? Əla. Esin var ola biləcək ən böyük qiyməti? 14. Düzü. Bu 14. Razı. Hə? A faiz 10 ədədin cari vəziyyətdəki sonuncu rəqəmidir. Deməli, A faiz 10'un ümumiyyətlə faiz əndə ala biləcəyi aralıq. Aralıq hansı aralıq idi? Belə deyək, 0'dan 9'a kim. Düzü. Razı. Bu parçadan idi. Məlum, çoxluqdan. Ən böyük ədəd hansıdır? 9 rəqəminin dəyəri olan 9. Neçə deyil? 23. Rahatsa, nəyi tapdım mən? A-nı? A, slash, slash onu. Ola biləcək, ən böyük qiyməti 230. Demək, 23. Deməli, A hansısa 3 rəqəmə gətir ki, hansı ki, 2 rəqəmi 200. Razı? 9 olur. Və ola biləcək bu tərəfdən hansı tapışır? 9. Rahatsa, 239. Aydındır. Sualı tip strukturunu anladıq. Sualı olan var mı? Bəli. Siz orada S'in ən böyük olmasına baxmalı deyilir. S böyük olmalıdır. Va, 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 dostum. S, dostum, dostum, dur. Mənə A'nı soruşur, S'in yox. Elə olan deyirdi ki, S'dən tərs asılı olardı. Misal üçün, buradakı vəziyyət olardı. A faiz, misal üçün deyirəm, A faiz bölünmüş S, atıram, çıxırsın S. S'in artıncı cü A'nı azaltmağa sərf olunmuş olsaydı, tərsinə deyilsək. Təsir etdiyi amili nəzərə alırsan. Aydınlayın mı? Okeydir. Keçirən növbəti sualına. Bu sual. Bəli. 17 olmadı, 15. Niyə 17? Bax, hələ. Qarşımı sualın şərtinə. 17 olmamağın səbəbi burdakı şərt. Burdakı şərt nədir? Nədir? Bizim dildə deyil. Nə qədər ki S 15-dən kiçikdir. Düzdürmü? O S 17 ola bilməz niyə? S 17 olsa dövrdən çıxanda çıxmamışlar bir addım əvvəlki dəyər neçə olar? Hə, 15 olar. 15. Onda zaten çıxmış olar. Çıxıb sonra dəzən artırır. Yoxda ki, düzdür mü? Davam edək. Daha sonra növbəti bu 4 suala deyim kimi belə baxacaqdır. Mən burada əslində cavabların içində cavab yoxdur, əslində. Yox, cavabları yerinə qoyub nəsə cavab ata bilərik. Deyəsən burada 141 falan çıxar. 14 1. Ən kiçiyi neçə ola bilər? Bir yana baxaq. Ən kiçiyi neçə ola bilər bunun? 15. 130. A faiz 10'un ən kiçik qiyməti 0'dır. S'in ən kiçik qiyməti 13'dir. 130, 130'u 10'a bölə də həqiqətən 13. Düzdür mü? Daha doğrusu, əsraf vururlar. 130'u 10'a böləndə 13, çıxısı 0. Düzdür. 130 ən kiçikdir, 239 ən böyükdür. İlk burada 141 falan da ödəyir, o heç. 141, 152, ödəyir mi 152? Aha, ödəyir. Nə? 160 isə bunlar ödəyir. Yəni, 163 yəni, dəyişir. 13-14 almağına qədər onlar da 2 versiyada olur. Bir haradasa çalan ələr çıxır, bizə maraqlıdır. Çeşitli növbəti suala. Növbəti sual da bu strukturdandır. Yəni, deyirəm, mən bu suallara baxaq, eyni cür. Baxaq bu günə.
Nədir? Deyir ki, A dəyişənin daxil edilmiş hansı qiymətlərində proqram 343 ədədini çap edir. Yenə dediyim kimi, mən cavabları yerdən qoyub tapıram. Sual sənə açıq sual düşsə, mən evin yıxıldı. Aydındır mı? İndi baxırım. Sözsüzdür ki, indi gələndə burada cavab, bunların içində bir cavab seçə bilərik. Necə ki, bunların içində 141 cavabı 80-də ödəyir. Aydındır mı? 80-də. Amma o sualın şərtini ödəmir. Sualın şərtində deməyib cavablardan hansı. Aydındır mı? Yəni, işimiz cavabdan getməkdir. Çünki yenidən 5 dənə qəbulda açıq sual var. Aydındır mı? Onda 4-ü hesablamaq hədəfdir. Neysə, davam edək. 27-ci sualda nə deyil? A dəyişəni daxil edilmiş hansı qiymətlərdə proqram 243 ədədini çap edir. Gəlin sualı qopuşan hazır. Silirəm yenə. Yenə cədvəlim qalacaq da məndə, düzdürmü? Hə? Yenə cədvəlim qalacaq. Artıq nə görürəm, silirəm. Murad, diqqətli ol. Bu sual daha böyük interval verən sualdır. Baxırıq, qardaş. Deməli, A dəyişəni daxil olmuş hansı qiymətlərdə? Demir, böyük, kiçik. Ümumiyyət aralığı deyir, biz hansı aralıqda ola bilər, o analizi aparacaq. Düzdür mü? Nə deyib sənə? Deyib ki, bu deyəsən daha tetifası cavabdır, baxaq. Sualın şərtində nə deyib ki? 243, hə? N-in ilkin qiyməti necədir? 1. Düzdür. Son qiyməti 243. Razı. 243 üst üstü 5-dir, razı. Əla. Deməli, bu necəsi üst üstü 5 olur. Və görürəm ki, N-in dəyişmə strukturu necədir? Təzə N, köhnə N-in 3-ə vurmasından alınan dəyərdir. Razı. Deməli, N-in dəyişmə prosesi hər dəfə 3-ə vurmaqdır. Düzdür mü? Neçə dəfə 1-i 3-ə vuranda 3-ü 5-liyir? 5 dəfə. Razısan ki, dövr daxili proses neçə dəfə işləyir? 5 dəfə. Dövrün şəkli neçə dəfə yoxlanılıb? 5. 6 dəfə. Sonuncu dəfə yoxlananda çıxıb dövrdən kənara. Süleyman, belə yanlış gələcək, bilməzsən. S necə dəyişib? 3-ü artıb. Razısan? Hə? Axırın sağlığı ki, dövrün şərti neçə dəfə yoxlanılıb? 6 dəfədə. Sonuncu dəfə yoxlanılıb. İçəri yox, söyləyəcək. Razı. S 3-ü artıb, düzdür mü? 5 dəfə 3-ü artıbsa, yekunda 15 vaxt artıb. Razısan? Gəlin, baxaq, S-in ola biləcək qiymətlərə. S 3-ü artırdı. 15 olanda uje dövrdən çıxır da. Razısan? Ya 15, ya 16, ya da 17. 3-ü artıb. 18 Murad, niyə olan məhz? 18 olsaydı, ondan bir artıb əvvəlki dəyər 15 olardı. Zaten o şərt bozulmuş olur. Aydındır. Deməli, qardaş, bu dövrdən sonraki dəyərdirsə, dövr daxilində bu dəyişən 15 vaxt artıbsa, nədir? Nədir? Bəli. Deməli, S-in ilkin qiyməti, bax, sual qoyuram həmşə, fikrim harada cəmin, nəyə aktaram, təyin eləməkdə ötürü. S-in ilkin qiyməti nədir? 0, 1, 2. Rasa, baxdım. S necə alınır? Arvaz mı? Düzüm. S nədir? S nədir? A-nın sonuncu rəqəmi. Yox, sonuncu rəqəmi demək. Natural ədədsin sonuncu rəqəmi. Aydındır. Natural ədədsin sonuncu rəqəmi. Natural olmayacaq. 357, 364-ü. Yox, 356-nı. Ona böləndə qalada neçə eləyib? İnt yazıbdır. Yox, cümləmə qulaq. Mənfi 356-nı ona böləndə qalada neçə eləyib? 356, 4. İndi mənfi 356, yox indi müsbətdir. 356, 6. Mənfidə? 4. İntisində mənfi aralıqdır. Tam ədəddir. Tam ədəddir ki, zərəbdir mədəmək. Ya bu müsbət ədəddirsə, A. A əgər sıfırdan böyük bərabər şərtini ödəyirsə, böyük bərabər şərtini ödəyirsə, nə qədər bərabər yazsam? A sıfırdan böyük bərabər şərtini ödəyirsə, onun axırıncı rəqəmi ya ya 0, ya 1, ya 2-dir. Düzdür mü? Rahatsan, hə? Əgər, söhbət tam ədəddən gedir. A, 0-dan 2-dir. Ədəddirsə, yəni bu ödəməyən olursa. Onda nə olar? Bir xatırlayaq. 0, yenə. Düzdür, yəni dedir. Mənfət ədədə ona görəndə axırımızı qalır 0 alabilir, əgər o 0-sa. Ya da 9, ya da 8. Yəni, son rəqəmi 0, 1, 2 olan müsbət ədəddər, 0-da daxil edə bilir, 0-da olsa öz 0-da. Və yaxud son rəqəmi 0, 9, 8 olan nə? Mənfət ədədlər. Söhbət tam ədədlərdən gedir. Həqiqət ədədlər yox. Aydındır.
Cavaba uyğun cavab seçmək istəsək, nə görəcəyik biz? 352 və 532. Əgər cavabdan cavab seçsək. İndi keçdik növbəti suala, uşaqlar. Növbəti sual barəsində nə deyək? İradə dəyişənin tələbatı olan hansını apuraya daxil edilərsən? A. Yenə bizə bu şey barəsində soruşur. Eyni bir sualdır. Dəyişən hansını apuraya daxil edilərsən? Proqramın ikinci qiyməti hesab edək. Sualı yenidən həlləməmişdən qabaq birinci analiz eləmək. N-in iç qiyməti var məndə. Düzü, qardaşım. N-in iç qiyməti var, hə? Düzü mü? Son qiyməti var. Mən ixtiyarıma bıraxıb da, düzü mü? N-in azalmaq deyə bir ehtimalı var. Hə? Ancaq artıb. Ola bilər ki, atmasın. Mənfi olsa. Hə? Mənfi olsa. Nə mənfi olsa. N-in iç qiyməti 1-dir. Damaq dartmaya bilər o. Dövrə girməsin. Hı-hı. Dövrə girməyə bilər də ondan. Məhdudiyyət, esin ola bilmə məhdudiyyəti yoxdur ki məndə. Qalıb 4 ki, düzdür mü? Rahatsam. Deməli, mümkündür də N-in ən kiçik qiyməti 1 olsun. Rahatsam, 1. Hə? Mümkündür. N-in ən kiçik qiyməti 1 olacaqsa, S45-dən böyük var. O vaxt olar ki, bu şərt ödəməyib dövrə girməyəndə. Deməli, nə vaxt ödəməyib girməyəcək? S bu şərti ödəyirsə. Rahatsam. Dövrün davam etmək etsin, olan şərtin tam əksi. Dövrün tamam etmək, davam etmək etsin şərtinə A desəm, ümumi çoxluq çıxılsın A, A işləri xalları. Düzdür, çoxluq da. Rahatsam. İndi S 45-dən böyük bərabərdirsə, düzdür mü? Onda A sinəsiləş 10 idi. Rahatsam ki, A da 450-dən böyük bərabər ixtiyarı ədədsin böyüdür. Rahatsam. Niyə? 450 ona bölənin artıma qismət 45. 451 ona bölənin artıma qismət 45. 465-i ona bölənin artıma qismət 46. Bu şərti ödəyən ixtiyari, söhbət ilkdən gedirsə, ixtiyari ədəd ola bilər. Qalsa, onda bu ədədlərlə ikisi 450-dür. Hə? Cavabda yoxdur. Yəqin ki, sadəcə düşündüyü şey çoxsa bir dəfə dövr işləsin. O bizi maraqlandırmır. O ana görə də ən böyüyün Nurta belə cavab Z seçə bilər. Amma cavab nədir? 450-dən böyük. Niyə görə? Ən kiçik qiyməti deyib, cavab 450-dir. Rahatsam. Bu çoxluq A daxil idi. 450 müsbət sonsuzluq. Razı? Hə? Düzdürmü? Bu çoxluqdakı ən kiçik ədəd onun infremumu və yaxud minimumu nədir? 450. Razı? Tamam, Əli. Orada S-in 45-dən böyük olduğunu deyəsə bilərsən. 45-dən böyük olduğu yox. 45-dən böyük bərabər olduğu hal. Dostum, N-in iki qiyməti 1-dir. Çıxışa N verir, rahatsam. Hə? Deyib ki, bacardıq qədər kiçik olsun. N həm ən kiçik necə ola bilər? Artmadan 1. Düzdür. Nə vaxt artmaya bilər? Artıran şərt ödəməsə. Artıran şərt, davamlı artıran. Düzdür. N o şərti ödəməmək için o. Aydındır. Davam edirəm, növbəti sualda. A dəyişən daxil olunmuş hansı ən kiçik qiymətində? Yenə nədir? N1-dir. N1-dir. N-in axırıncı qiyməti 64-dir. N2-2 artır. S-in iki qiyməti barəsində məlumata sahib deyirəm. Bura diqqətlə. S-in pozulma şərti, S davam etmə şərti kiçikdir mi? 20-dir. S həmişə 7-7 artır. Razıyıq. Görə sualına şəkdir. Daxil edilmiş ən kiçik. Nə istəyir? Ən kiçik. N-də 2-2 artırır. Düzdür mü? N64 206 olduğundan bu 6 dəfə icra olunub. Hə? Düzdür mü? Deməli, S-in ilkin qiyməti nə idisə, hansı ki, Atilla, məndən almayılım idi. Üstünə 6 dəfə 7 gələndə, əslində deməli, üstünə 42 gəlir. Neçə alıb? Hələ bilmirəm, təyin edəcəm. 20 ola bilərdi. Düzdür, rahatsam. 20 ola bilərdi. Bir də neçə ola bilərdi, ən böyük? 26. Niyə? 27 olsa, bir addım əvvəldəki nədir? 20-dir. Aydındır mı? Başa düşdür. Davam edək, qardaş. Bu aralıqda olur. Bu aralıqda 20, 21, 22, 23, 25, 26. 27 yox amma. Ya da 19 yox. 19 şərti ödəyir. 27 də şərti pozur. Amma özündən bir addım əvvəl pozmuşdur əslində. Deməli, qardaş, son qiyməti budur. 42 vaid artıb. Deməli, bunun
S bərabərdir yuxarıda xəttə. İlkin qiyməti İlkin qiyməti bu 20-26 partisi deyil də. Tam ədədlər aralığı 26-dır daxil. Əvvəl mənfi 42 attım, mənfi 42 az, bu mənfi 22 və mənfi 16-dır. Mənfi zararsa, indi bax, buranın işini qaldımı, buranın kimi qaldım, arxadım. Bu qalıb, hə? Onu təzən yazırım. Esə, mənim sələr, A, çayır, 10, düzdür mü? A, siləş, siləş, 10. Sonra şərtini təkrar okuyuram. Yaxda sağlamam, mənfi bilə deyirəm. Bir şey ki, gözümün qabağındadır, zəxan. Hansı əngçilik qiymətində? Mənə yenə A'nın hansı ən kiçik qiymətidir? Müqayisə edəndə dedikdə böyük mərtəbələrə baxırıq. Düzdür? Hə? Baxaqlar. Bu azana çıxılan fərq. Razısan? Bu biraz toplama kimi göstərməyə çalışaq. Bunu ataq önə. A slash slash 10. Bunun barəsində fikir yürütməliyəm ki, A barəsində fikir yürütməliyəm. Razı? Buradan buna alanda nə olur? A faiz 10 çıxılsın deyilsin. İndi faiz deyilir də nəsə. Haydi razısan, sual soruşaq. Bunun ən kiçik olmalıdır. Azalan çıxılan fərq. Fərqin ən kiçik olması azalan bazarlıq qədər kiçik olmalıdır. A faiz onun ən kiçik ola biləcək qiyməti neçədir? 0. Seçdik 0. Düzdür. S burada 4-ə bağlanır. Bunlardan idi, düzdürmü? S-in ən kiçiyi yox. Ola biləcək ən böyük. Çünki çıxılandır. Çıxılan da qədər böyük olsa, fərq o qədər azalır. Düzdür. Deməli nədir? S-dən seçəsən mənfi 16. Çıxılsın mənfi 16. Rahatsam, 0 çıxırsa mənfi 16, artı silah silah 10, 16. Rahatsam, hə? Okey. 160 olur. Bəli? Anlı özü 160. Söhbət müsbət qiymət, ümumiyyətlə biz A'ları müsbət qiymətlə baxırıq, ha? Mənfiqlər barəsində fikirləri sürmədir, sürə də bilərdir əslində. Rahatsam ki, A'nın ola biləcəyi ən kiçik qiymət 16 oldu, A faiz 0 oldu, üzümü? Rahatsam, A. Bizə nə istəyir? Bizə nə istəyir? A'nın əkçilik qiymətini 160 olur. A 16 burasın 10, üstünə A faiz 10. Düzdürmü? İndi başqa bir sual olardı, biləmədik, oralıqda heç bir başınıza yoxdur. Gidik 30-cu suala. 29 idi bu. Ha, heç bir şey. Bu qədər. Bir keçək 30-cu suala. Nədir? Nə deyir? A dəyişən provokatorun hansı naturalizət daxil edilərsə, proqram əmumi qiymətini saxlayır. Yenə də cədvəlim, cədvəlimdir. Cədvəlim mənə elə bir xəritəmdir. Başqa bir şey deyil. Aydındır. Beynimiz satmağa imkan vermək işləyir. Gəldim, qardaş. Yenə də dörd bax, birinci dəyişən dəyişəni birinci yaz. Səhv eləmək istəmirsənsə. İkinci dəyişən dəyişəni ikinci yaz. Deməli, N-in ilkin qiyməti barəsində məlumat var. Bir. S-in ilkin qiyməti barəsində məlumat yoxdur. Sual. Bu saxladım bir dəqiqə. Özümü. N-in son qiyməti birində. Bazarlıq qədər böyük. Azərbaycan oryu da bazarlıq qədər böyük. Razıyı, hə? Bacardır qədər böyük. Razısan mı? Demir elə. Proqram hansı naturalizətdəsən, proqram ən böyük qiymətini saxlayır. Razıyı, hə? N artı-artı gedən şeydə azalır zaman. Artı-artı. Düzdür. Vur 2 prosesi ilə gedir. Düzdür. Bu N-in yekun qiymətini bacardır qədər böyük olmaq, bacardır qədər çoxlu bırmaq lazımdır ki, razısan. Hə? Onu da indi. Fikirləşdək ki, necə bacardıq qədər daha böyük. Özümün, bacardıq qədər böyük. Bacardıq qədər böyük olması üçün, X bacardıq qədər kiçik olmalıdır ki, 75-ə gecəyəli çatsın. Razısan, hə? X-in bitmə halı neçədir? Yenə də deyirik, 75-dən... 75-76-77-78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 -
Fırat da vakte geldi zaten. Onu çeleşme diyor. Hocam var mı? Özür dilerim. Fakat. Temel'e icra diyor. Mesela en büyük hükümet tutsatı diyor. Mesela bu sola sıkıntı var. Yamaya da geldi. Sıkıntı var yamaya da geldi. Temel'e bakalım. 75-78 aralığında. Temel'e kardeşim. 75'e gelmeysen üstten başlamalıdır bu. S menfi kıymet alabilir. Söz soruştan. S menfi kıymet alabilir. Ya. He? Niye göre? Hansı natural eder değil. Kalmadı. Geliyor. Tam istersen. 4 düzü mü? Demek ki 75'den 4-4 artmıyor bu. Düzü. He? Onda S'in en aşağıda kıymeti olan 3. Olabilir. Yani aşağıda kıymeti. Rahatsız. 0 yoldu. Nece? 0 yoldu. Niye 0 olur? 5'e 6 0.
Yok, bak dur. 0 mücadelecilden. A 0. 0 0 olanda 79 10 cerrahlık olan her 0'da. Ezan ne sabır olacak. 75'e göre üstü 4'e göre daldan kaldı. Düzdü. 76'ya göre ne değil? 76'ya göre ne değil? 0'da. Düzdü. 77'ye göre ne değil? 1. 78'e göre ne değil? 2 rahatsan. Aha biraz da canlı. Sonra ya o 0'ı vermeyip bilmem. Mesela bu sokak için yasa. Rahatsan bu. Düzdü mü? Yine ne diyeyim? A'nın en kişisi olabilmeyin hemen. Yani. Bakmadım hadi. Arası burası ve yoksa burası. Bak şu umumi de işte. Başa çık verdim. En içi içi artırır düzü. İki defa iki defa artırır daha doğrusu. Enin bazardaki kadar böyle olmadığından ötürü. Enin en böyle olabilmeyin ötürü. Bazardaki kadar bu dövrü dahil burası çok güzel olmalıdır. Ona göre S bazardaki kadar cez yani 75'e satmalıdır. Düzü. Evet. S 4-4 artır. Demek S ne kadar balaca olsa o kadar mekhevdir. Üzü. Rahatsan. S'in dövrden çıkış alı 75, 76, 77, 78 alanında olur. Buna rahatsan. Eli. 78 olabilir. Olur. S'in 4 altında 74 olabilir. Şimdi bak dostum. Şimdi bak. 75 desem 4-4 azaldı. Söhbət müsbət qiymətlərdə gəlir. Sonra şərtdən natural deyir. Azalda gəlib 3-də ilişərə. Yəni S-in ilişin qiyməti 3 olsa 4-4 artır artıra 75-ə gəlib çıxarım. 76 için 0. Rahatsam. Çünki 4-də bölünəmədəkdir. Rahatsam mı? Hə? 77 için 1. Rahatsam. Yəni 1-i 4-4-4-4-4 artırında 77 deyir. 19 dəfə artırsın qəlib. 2'ni 4-4 artırda 78 deyir. Axırda. Yəni bu şərtin pozluğu al. Düzdü mü? İndi, deməli qardaş, S-in ilçin qiyməti bunlardan 4 dənə şeydən biri idi. 3 idisə S. 0 isə 1 isə 2-dir. Məsələn, düzdü mü? Uyğun olaraq 75-77-78. Rahatsa. İndi sualı şərtini bir də oxuyaq. 4 dənədə nəyi seçin? Deyir ki, A dəyişən qalıqda hansı natural ədəd daxil edərsə? Dursun. Bu ən kiçiyindirsə, ən kiçiyindirsə 1 deyil. Natural ədədlər. Ən böyükdirsə 3-dür. Qaldı ki cavablara bir şey deyə bilmirəm. Niyə görə? Yəni bu cavabların içində seçsəm, bunların ən kiçiyini seçərəm də. Düzdür. Niyə 1-dən 3 olur? Niyə 1-dən 3? A faiz 10, A slash 10. Bizdə bunlardan hansısa verirlər. Bəlkə də yanlış dedi. A faiz 10, A slash slash 10. Bunların ən balaca olmağından ötürü. Bunun ən balaca qiyməti necədir? Dəmin ən balaca. 0. Düzdür. Bunun ən balaca qiyməti 0-dır. Amma bu ədəd bizdən natural ədəd vermir. Bunun sonra ən balaca qiyməti, yəni 0 və 1 var. Düzdür mü? Deməli, 1 ədəd ödür. Aydındır. Sonra bir də oxuyaq, bu qədər, yəni fərq yaradan hal oldu. Belə də amma yəqin ki, cavab 426-nı alınan seçilir. Yəqin ki, niyə görə? Çünki 42-ni burdan alınacaq nə? 48, burdan alınacaq, burdan alınır 54. Bu proses. Özü, rahatsan, burdan alınır 66, burdan alınır 72, burdan alınır 84 plus 90. Özü mü? Bunu ən kiçik verən 426-dır. Bu cavabların içində deməli 48, 48-dən 75-ə kimi gedir. Yəni bu cavablara görə. Amma əslində nədir? Nədir? 1. Cavab yetir. Yetir. Hə? Hə, dediyim kimi. Bu cavabların içindəndir. Aydındır. Bu cavabların içindədir. Belə də sual olmaz əslində. Çünki 5 dənə cavabı qoyub bir dövrü prosesi falan deyirsən. Başqa sual olan var? Bu materialdan sual olan var yoxsa yox? Orada ki, niyə olmadı? Niyə ki, olmadı? Suala şərtində sənə deyir ki, A dəyişəndə kvadrat olan hansı natural ədəd daxil edilərsə? 2 də ola bilir. Kim bilir ki, 2 ola bilir. 2 də ola bilir. Ən kiçiyi 1-dir, ən kiçiyi 3-dir. Natural ədəd. Düzdür mü? 2 də ola bilir. 5 də ola bilir. Aydındır. Neçə deysən ola bilir. Amma bunların ən kiçiyi budur. Əgər bir yanlış analiz eləmədiysə, ən böyük qiyməti çatmır. Elin ki, başqa bir hal qalmır bəncə, ən böyük hal. Bu üçün belə. Başqa var sual?
Ama bir tane söyle, evet. Daha aydınız verebilirsiniz. 3 sen 1'i. Nasıl? Niye 3 sen 1 yoksa o 4 tane ne? 4 tane niye? Bak, Esin, yok, Esin dövmeden... 3-0, 1-2 olmanı bildi. Esin, bir hafta da alan başına. Esin dövmeden sıkış kıymetleri 75, 76, 77, 78. Özür dilerim. Es 4-4 artır yoksa o. 4-4 aha. Bunlar 4-4 azaldığında menfilere kesmemiş. 75'i 4-4 azaldı. Hüseyin Dişliğim. 76'ını 4-4 azaldı. 4'e bölende kalırdı da. 0'dı 0. 77'ini 4'e bölende kalıp 1. Demek ki 1'den başlayabilirdi. Daha sonra 78'i 4'e bölende kalırdı da 2. Rasa. He? Hemen sebepten dolayı 3-0 1-2. Onları bilirsin. Niye düşünen biri oldu? Sualın şerbinde demeyin. Ben deyirəm ki, ən böyüyündür səyidi elə bir. Bilirəm necə elə bir, ən kiçik qiymətlərin ən böyüyündür səyidi, belə bir şəhəm səyidi. 3 seçərdir. Bu çoxluğunda ən böyüyündürsə 3 seyidi. Ən kiçikdirsə 1. Yəni, sualı şərtində yəqin ki, ən kiçik deyilmək istəyib. Sualın səhəmində zaten deməyib, yox. Demək ki, ən böyük qiymət hesab edər, ən kiçiyi 1. Aydındır. Natural ədədlər çoxluğun içində ən kiçikdir. Mənfi olmayan ədədlər çoxluğun içində ən kiçiyi 0. Söhbət tam ədəklərdən gedir. Mənfi də qatanın mənfi sonsuzdur. Programdan programa gedirlər. Aydınlar əlməsi. Başqa? Yoxdur. Allah bilərik. Kiçək üstü apşırılarımıza oldu. Vallahi.